Sen bu sular ne dersiniz? Ben Aysel Cimşir'le bu cinsinin yepyeni bir video ile karşınızda olacağım. Bugün My Baker Imperia oyunun demeli nihayetçi 5. bölmesini versiyasını çekeceğim. Yani demeli belə deysən eləyərlər 5. Mən 5. bölmeyi çekeceğim. Belə isə çox uzatmayaq və oyunumuza başlayaq. Deməli, oyunumuza girək. Həmdən bunu alalım. İndi oyunumuza girdik. Açsın, qoy. Deməli, başladıq. Onu da deyim ki, dostlar, mən bu oyunum tez-tez çəkirəm ki, onun görə ki, yəni, məktəblər də bildiyiniz ki, başlayır. Onun görə tez-tez çəkirəm. Və, deməli, çəkirəm ki, bircə qutarsın. Çünki bildiyiniz ki, məktəblər də yaxınlaşıb. Ona görə də, deməli, məktəb, yəni, ləvazimatları, nə bilim, paltarları almaq üçün, deməli, yəni, çox vaxt aparır da bu. Neyse, oyunumuza baxaq. Deməli, dostlar, mən Princess Magazin'i almışam. Lakin prinsesi, deməli, bir dənə donunu eləyə bilirəm. Yəni, bu gövdəsini eləyə bilmirəm. Yəni, o yer kilitlidir. O yerə əgər açıq olsa, onu əlbəttə ki, eləyə bilərəm. Neyse, biz verək prinsesimizə. İnşallah açıq olar o yer və prinsesin gövdəsini eləyə mən bir tane bunun enerjisini azaldım. Şəkərimizi 40 gram edirik. Mən bu oyunu o kadar çok, yani o kadar deyəndə ki, çok oynamışam. Ona görə bilirəm. Yani bir iki dəfə oynayandan sonra bilirəm. Bilmək olardım. Bu arada dostlar, xəstəlik çox pis yayılır artıq. Deməli, təzə xəstəlik çıxıb. Bildiyiniz kimi deltaşdanmı? Deməli, yəni, mən nə vaxt eşidirəm? Bütün uşaqlar qripdirlər, bütün insanlar xəstədirlər, nə bilim nə. Yəni, sizə, deməli, məsləhətim olsun. Yəni, bu deməli xəstəliyə inanmayan insanlara məsləhətim olsun ki, yəni buna inanmaq lazımdır. Dostlar, yəni belə xəstəlik olmasa, bir düşünün, xəstəlik olmasa niyə onu da televizorlarda göstərsinlər ki, insanlar bir-bir ölürlər. Yəni xəstəlik var ki, belə şeylər, hadisələr olur da, düzdür. Mən yəni belə deyim, inanıram mən. Yəni, inanıram, bəli. Ona görə də bəli özümü qorumağa çalışıram. Siz də özünüzü qoruyun. Sizə də məsləhət görürəm. Xəstəlikdən falan qoruyaq ki, xəstəlik geçsin, məktəblər açılsın. İndi baxaq görək, kilitlidir. Ayda kilitlidir. Bə niyə bu yer kilitli olur? Başa çalmıram, imə. Deməli, bəziyək. Bu arada dostlar, mənim YouTube kanalımı bilirsiniz, həvəslə öyrənəkdir. Deməli, bu kanalda həmişə mən nə vaxt girsəm 32 abunəçi olur. Ayda əlimdə idi. 32 abunəçi olur. Yəni 32 abunəçi yazılır, amma 32 abunədir də, düzdür. Birdən görürəm 33 abunədir. Birdən görürəm 31 abunədir. Yəni kimdirsə bu, yəni mənim takipçim kimdirsə, yəni şey bildiyiniz kimi, yəni gah abunə olur, gah abunədən çıxır, yəni belə. Bilmirəm, yəni kimdə, amma kaş bilsəydim. Bəyənməyəcək dostlar.
Mənim dərimdən gələn budur da ay qardaş. Bir dənə də onu eləyə bilərəm. Bizdə gövdə yoxdur. Yəni belə demək lazımdır da. Bizdə hər tərəf yoxdur. Deməli, indi mən bu tortu çox sevirəm. Deyə bunu. Dəqiqə. Deyə bu tortu çox sevirəm. Ona görə bunu eləyəcəm. Hı-hı. Bu asandı, bunu eləyə biləcəm. Qırx qramı da bilirəm. Qırx qramı da. Dostlar, bu arada axırı vaxtla siz özünüz də görsəz ki, deməli mən videoları belə deyim, az seçirəm. Az seçirəm deyəndə ki, yəni indi 6 dəqiqə 4, 5, 6, 7 saniyələr yoxdur. Dəqiqələr falan. Bunları indi mən tez-tez bura baxıram, yəni neçə dəqiqə çəkmişəm bu videonu. Ki, deməli çox video, yəni çox belə dərəcədə video çəkmək istəmirəm. Ancaq deməli hə, ona görə də deməli belə deyim, az video, yəni az dəqiqəlik video çəkməyə çalışıram. Yəni belə deyim də 24-25 dəqiqə axır vaxtlar belə çəkirəm. 24-25 dəqiqəlik. Ona görə də indi yenə çalışacağam, belə deyim, 15-16 dəqiqəlik falan, 20 dəqiqəlik belə. Yəni, çox dəqiqəlik videolar çəkməyə çalışmaq. 6-cı sinifə keçəndə indi 5-ci sinif dərsliklərini, anatomiyanın hamısını, bütün dərsliklərin, unitlərini, reviewların hamısını çəkmişəm. Lakin bir dənə, deməli, hamısını çəkmişəm. Özümdə qeyd edirdim. Ancaq bir dənə 6-cı sinifə keçəndə bir də onu da çəkəcəm, 6-cı sinif dərslikləri. Daha sonra 7-yə keçəndə 7-ni çəkəcəm, 8-ə keçəndə 8-i çəkəcəm, yəni belə-belə. İndi tortumu rəngləyə. Aha, bəzədik demək olar. Qalmadı yəni. Bir dənə bunu dedi də dostlar, hə? Bir dənə bunu dedi. İndi göndərək bunu. Deməli, göndərək. Bəyəndi. Mən də bizim belə bəzəsim var. Göstək olsun. Deməli, indi bunu göndərdik. Göndərdik. Deməli, indi qız əynini dəyişmək istəyir. Əynini dəyişdiririk. Dəqiqə dostlar. Deməli, indi burada o qızın paltarı necə idi? Hədə buydu. Bir də yufqa idi da, hə? Dəqiqə, yufqa. Yufqa da buydu. Kilitli də burada. Aha, belə idi. Bir də önlük yox. Bu da yox. Ayaqqabı bu olsun. Saçlardan da çox istəyirəm. Buna baxalım da. Gör necə saç gözüm var. Belə saç gözüm var dostlar. Yox, xeyr olmaz. Onun görə də deməli qırmızını eləsəm bu da güzəldir. Deməli qırmızı var idi yoxsa qırmızı yox idi. Qırmızı yox idi, xeyr.
Ha, kırmızı değil. Mermeladığım budur. Demek bir dakika. Demeli. İndi bunlar verek. Sonra. Demeli. Dostlar çalıştım. Videom yerini demek seçə bilmədim. Demeli. İndi hara girək? Burada cisimler. Bir dakika. Belə eləyək də bu tarafları. İndi. Gördünüz kimi. Bu sırada bir dənə çələ eləyəcək, kəsəcək. İndi. Basaq. Dostlar, istəyirəm ki bu video biraz yəni uzun olsun, çünki 5-ci versiyasını çəkmirik. Yəni bir də çəkə bilməyəcəm də bu deməli video. Belə video çəkə bilməyəcəm. Onun üçün istəyirəm bu video biraz uzun olsun da, yəni belə 27-28 dəqiqəlik olar. İndi qarışdıraq bunu yeyək. Deməli, döşək bunun içinə. İndi qoyaq pişməyə. Açaq. Belə demişdi, belə də göndərəm. Əsim, bu üçün nəfəs etməsəm. Eyda, kız yenə əlində işmək istəyir. Dəyişdim də əlində, nə istəyirsən? Bunu eləyək bəkəm. Sevənsin də qoy. Hə, bunu qoyaq, həm rəncə dəyişə etdi. Bu bunlar olsun, burada da neler var, hansı kızlar. Burada bak. Bu olsun dostlar. Belə. İndi gedək. Sifarişdən sonra dinlədər. Deməli. Mary, John, I like chocolate chip cookie. Cookie is the best. Do you have any today? Bunu eləyək. Yeah.
Yani dostlar, olabilir ki bu videonu biraz uzun çektim. Yani bir onun bizde dersimiz daha sonra videoyu sonlandırarak. Bunda öyle ediyoruz yani. Demeli, indi şakalarımıza tövçürük. Aha, indi yumurtaları kırırız. Atırız içine. Daha sonra da karıştırırız. İndi atır sonra ve yok. İndi. Üreğim. Dostlar, ben burada ürek, gül de buna hoşum gelir. Demeli, kvadrattan da hiç hoşum gelmir. Daireden de biraz hoşum gelir. Bir de hansını koyaq. Bir de bu gülü koyaq. Annemin peşimizi koyaq. Şimdi atsaq. İndi bəzəyək. Burada dostlar 17 cür bəzək yoxdur. Onun görə istədiyim kimi bəzəyə bilərəm. Demək. Deyib də bunu qoyaq. Demek dostlar, indi direk bura görək. Böyleydi. Çok asam. Dostlar, bu deməli yenidə oynayacaq da videomuzu sonlandıracaq. Yəni mən dedim bəlkə yəni bu video biraz uzana bilər. Ancaq yəni bildiyiniz kimi, yəni bu gün deməli dünən 4-cü versiyasını çəkdim. Bu gün isə 5-ci versiyasını çəkirəm. Ona görə yəni İndi onu tökək. Bu arada dostlar, WhatsApp-da da mənə yazanlar olur, yəni yazanlarınız olur. Bəzilərinizdə, yəni belə deyim. Yəni mənim xoşladığım şeyləri, xoşlamadığım şeyləri yazan olur. Nə bilim, yəni dərs videoları da deyirlər ki, çəkə bilərsinizmi? Mən 5-ci sinif dərslərinin hamısını çəkmişəm, bir daha deyirəm. Yəni 6-cı sinifə keçəndə 6-nı yəni şey edəcəm. Da bizdə hələ kitabları verməyiblər. Verəndə ondan sonra çəkə bilərəm. Çəkərəm yəni. İndi, deməli, göndərdik, indi də.
Aha dostlar, bunu da verdik. Cidden. Benim dostlar, videomuzun da sonuna gelmiş olduk. Deməli, ümid edirəm ki, bir videolar sizin üçün. Deməli, beləsə videomu like atmağı, kanalıma abunə olmağı unutmayın. Sağ olun.